Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olan məlumata əsasən Bakı şəhərinin Yasamal rayonunda bir nəfərin barmağında dəmir halqa sıxılaraq qalıb. Çağırış ünvanına cəlb olunan Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri həkim nəzarəti altında halqanın müvafiq qaydada çıxarılmasını təmin ediblər. Qadının barmağından dəmir halqanın çıxarılma anlarını təqdim edirik. Sus. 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 S